Qorunmaq üçün, internet fitnəsindən qorunmaq üçün 7-ci səbəb, amil, ət-təfəbbüt, aydınlaşdırmaq, dəqiqləşdirməkdir. İnsan internetlə davrandığı zaman ona vacib olan dediyini, eşitdiyini, oxuduğunu və rəvayət etdiyini dəqiqləşdirməsidir. Və xüsusən WhatsApp-larda hədislər paylaşırlar, bilmirlər mənbəyinədir. Və ona görə Peyğəmbər s.ə.v adından yalan danışmış olurlar. Və bu hədisdən də onlara pay olur. Və bununla insanın ağlı bilinir. Yəni, insan dəqiqləşdirdiyinə görə, eşitdiyini, dediyini, oxuduğunu və rəvayət etdiyini dəqiqləşdirməsi ilə onun ağlı ortaya çıxır. Onun imanı ortaya çıxır. Yəni, o insan ki, dəqiqləşdirmir, demək, onun ağlında və imanında problem var. Keyfə vəl-internet yüktəbu fihi əl-qəthu vəs-səmin fit-səmin. Necə ola bilər ki, internet orada nə gəldi yazılır? Kim gəldi yazır? Özdə müxtəlif adlarla. Yəni, müstəalə, yəni kiraya götürülmüş adlarla, öz adları deyil. Fəalə l-aqil ən yanzura fi hədəl əmr. Yəni, ağıllı insan bu işə diqqət yetirməli. Fə idə tələ alə xəbərin əv əmri minəl umur. Hər hansı bir işlə qarşılaşdığı zaman, xəbərlə qarşılaşdığı zaman və onun haqqında təsəbbüt etməli, dəqiqləşdirməlidir. Və idə səbətə ləhu nazar fi cədva nəşrihi. Dəqiqləşdirdikdən sonra onu yaymaqda fayda ortaya çıxarsa, onu yaya bilər. Fəin kən fi dəlik həfzun lil xeyr və iştimaun aleyhi nəşru nəşra. Əgər bunu yaymaqda insanları xeyrə həvəsləndirmək və xeyirdə toplamaq varsa, onu yayır, izhar edir, açığa çıxardır. Əgər yox, bunu yaymaqda əksi varsa, onda onu bükür, ondan üz çevirir. Və kəm həsələ min cərra-i təfrid fi hədəl əmri minə şərri vəl xələl. Yəni, bunun səbəbi ilə nə qədər şər və xələl ortaya çıxmışdır. Neçə-neçə insanlar öz ağlını ləğv edir və yətəaməlu mə yənşuru fil internet və kənəhu vəhyun lə yətihil batılu min beyni yədəyi və lə min xalfi. Və internetdə yaydığı ilə elə davranır ki, elə bil ki, o internetdə olan bir vəhidir. Və illə fə innəl aqilə ləbib. Amma ağıllı insan isə dəqiqləşdirəndir. Və yətənə hətta qələv ıttal alə kələm li şəxsin məruf məvthuq. Hətta inandığı, tanıdığı bir insanın sözünün üzərinə çıxsa belə yenə təmkinli olur. Tələsmir. Fadlan an məchul əv qeyr məvthuq. O ki qaldı, tanımadığı bir insanın sözü olarsa necə? Və inanılmayan, etibarsız bir insanın sözü olsa necə? Hətta etibarlı bir insan olsa belə, insan təmkinli olmalıdır. Və qəcə ənəhyü sariyan ən yuhəddisəl mar'u bi kulli məsəmiyə. Açıq aydın hədisdə də insanın hər eşitdiyini danışmasına nəhi gəlmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm Səhih Müslümdə keçən hədisdə buyurur. Kəfə bil mar'i kəzibən ən yuhəddisə bi kulli məsəmiyə. İnsana yalan olaraq kifayət edər hər eşitdiyini danışması. Və hər eşitdiyini danışan yalancı olur. Və yətəyyənu hədəl ədəb fi vaxtil fitəni vəl mülimmət. Yəni, bu ədəb fitnələr zamanı, müsibətlər zamanı artıq vacib olur. Yəni, əgər heç bir fitnə yoxdursa, yəni insan buna diqqət yetirməlidirsə, artıq fitnələr zamanı buna diqqət yetirməsi artıq vacib olur. Fəyəcibu alən nasihəli nəfsi ən yətəxarra hədəl ədəb. Özünə xeyir istəyən, özünə nəsiyyət istəyən insana vacibdir ki, bu ədəbə riayət eləsin, salamatçılığa yaxın olması üçün, həlakdan uzaq olması üçün. Allah-u Teala Nisa surə 83-cü ayədə buyurur, وَإِذَا جَاهُمْ أَمْرٌ مِنَ الْأَمْنِ اَوِ الْخَوْفِ اَذَعُوا بِهِ Onlara əminamanlıq və yaxud qorxu haqqında bir xəbər gəldiyi zaman onlar onu dərhal yaydılar. وَلَوْ رَدُّوهُ اِلَى الرَّسُولِ وَاِلَى اُلِ الْأَمْرِ مِنْهُمْ Əgər onlar onu, o xəbəri Peyğəmbər sallallahu aleyhi və səlləmə və iş əlində olanlara qaytarsaydılar, لَعَلِمَهُ الَّذِينَ يَسْتَنْبِطُونَهُ مِنْهُمْ Onlardan o fayda çıxaranlar bilərdilər.
Nəyi bilərdilər? Onun yayılıb və yaxud yayılmamasının məqsədə uyğun olub-olmadığını bilərdilər. Və ləulə fədlullahi aleykum və rəhmətuhu ləttəbətumu şeytana illə qalilə. Əgər Allahın lütfü və rəhməti sizə olmasaydı, sizin hamınız şeytana tabi olardınız. Az bir qisminiz istisna olmaqla. Sədi rahimullah bu ayənin təfsirində buyurur. Hansı ay oldu? Nisə 83. Hədə tədibu minəllahi li ibadi an fi'lihim hədə qeyri layiq. Bu da Allah Teala tərəfindən bəndələri üçün bir tədibdir. Onları ədəbləndirməsidir. Onlara yaraşmayan bir iş tutduqları üçün və onlara bir xəbər gəldiyi zaman mühüm işlər haqqında ümmət əminəmanlıqla bağlı ümumi məsləhətlər haqqında və yaxud möminlərin sevinci və yaxud qorxusu haqqında bir xəbər gəldiyi zaman onlar onu aydınlaşdırmalı, dəqiqləşdirməlidirlər və o xəbəri yaymaqda tələsməməlidirlər və onu Peyğəmbər sallallahu aleyhi və səlləmə və iş əlində olanlara, bilənlərə qaytarmalıdırlar. Onlar da kimlərdir? Rəy əhli, ilim əhli, nəsihət əhli, ağıl əhli. Onlar ki, işləri bilirlər və məsləhətləri və məsləhətlərin xeyirlərini əksini də bilirlər. Əgər onlar bu xəbərin yayılmasında bir xeyir məsləhət görsələr, möminlərin fəallığını, möminlərin sevincini artmasını görsələr, onlar bunu edirlər. Əgər görsə ki, yox, burada məsləhət yoxdur və yaxud da məsləhət var, amma onun zərəri xeyrindən daha çoxdur, onda yaymırlar. Çünki Allah Teala buyurur, لَعَلِمَهُ الَّذ۪ينَ يَسْتَنْبِطُونَهُ مِنْهُمْ Ondan çıxardanlar bilərlər. Yəni, öz doğru görüşləri ilə, doğru elmləri ilə ondan çıxardanlar, o faydanı çıxardanlar bilərlər ki, yayılmalı yoxsa yox. وَفِ هَذَا دَلِيلٌ لِقَعِدَةٍ اَدَبِيَّ Sonra Sidi Rahimullah buyurur ki, və burada ədəbi bir qaydaya dəlil vardır. وَهِيə أَنَّهُ اِذَا حَصَلَ بَحْتٌ فِي أَمْرٍ مِنَ الْأُمُورِ Hər hansı bir işdə bəhs araşdırma baş verərsə, bu işə layiq olanlar təyin olunmalıdır, işin əhli təyin olunmalıdır. Və əhlinə verilməlidir və onların önünə də başqaları keçməməli və innəhu aqrab ilə savab, çünki onlar doğruluğa daha yaxındırlar və xatadan salamatçılığa daha layiqdirlər. Və həmçinin bu ayədə ayət tələsməyi qadağan edir və hər hansı bir eşidən kimi onu yaymaqda tələsməkdən çəkindirir və danışmazdan əvvəl fikirləşməyə yönəldir və həmçinin onun məsləhəti haqqında düşünməyə, fikirləşməyə yönəldir və o işə addım atsın, yoxsa addım atmasın. Və həmçinin Sədi Rahimullah başqa bir yerdə deyir ki, dəqiqləşdirməyə, aydınlaşdırmağa, düşünməyə yönəldərək Allah Teala Daha surəsi 114-cü ayda buyurur. Və lə təəcəl bil Qur'an min qablə ən yuqda iləykə vəhyu və qur Rabbi zidni ilmə. Qur'an, yəni Qur'anı oxumağa tələsmə. Vəhi tamamlanmazdan əvvəl. Və deyir ki, ey Rəbbi, mənə ilmi artır. Yəni, Cəbrail əleyhissalam gəlib Peyğəmbər s.ə.və vəhi çatdırdığı zaman Peyğəmbər s.ə.və tələsir, tez-tez dodağını tərp edərdir ki, unutmasın deyə. Və Allah Teala buyur, tələsmə. Tələsmə vəhi qurtarana qədər və onu sənə öyrətmək, bəyan etmək, əzbərlətmək bizə aiddir. Necə ki, Qiyamə surəsində keçir. Ədəbu talib-il ilm. Yəni, burada elm tələbəsinin ədəbi keçir. وَاَنَّهُ يَنْبَغِ لَهُ اَنْ يَتَأَنَّ فِي تَدَبُّرِ لِلْعِلْمِ Yəni, elm tələbəsi elmi tədəbbür etməkdə, düşünməkdə, fikirləşməkdə təmkinli olmalıdır. وَلَا يَسْتَعْجِلْ بِالْحُكْمَ عَلَى الْأَشْيَا Əşyalara hökum verməkdə tələsməməlidir. وَلَا يَعْجَبْ بِنَفْسِهِ Yəni, elm tələbəsi öz nəfsi ilə qürrələnməməlidir. وَيَسْأَلُ رَبَّهُ الْعِلْمَ النَّافِ وَالتَّسْهِيلِ Rəbbindən
elm istəməli, faydalı elm istəməli, Rəbbindən asanlıq istəməli, asanlaşdırılmasını istəməlidir. Fikir verin, burada nə gəlir? Və de ki, ey Rəbbim, elmimi artır. Allah Teala Peyğəmbərinə əmr edir ki, de ki, ey Rəbbim, elmimi artır. Və həmçin Allah Teala Nur surəsində buyurur, لولا إذ سمعتموه ظن المؤمنون والمؤمنات بأنفسهم خيرا وقالوا هذا إفك مبين. Kaş ki siz o xəbəri eşitdiyiniz zaman mömin kişilər və mömin qadınlar yəni öz haqlarında yaxşı zəndə olduqları kimi düşünməli idilər və deməli idilər ki bu açıq-aydın bir böhtandır. Hədə irşadun minhu li'ibadi izə semi'u. Və bu da Allah Teala tərəfindən bəndələrinə bir irşaddır, yol göstərmədir ki, onlar mömin qardaşları haqqında onları ləkələyəcək bir sözlər eşitdikləri zaman raca'u ilə mə alimu min imanihim. Onların, onlar haqqında bildiyi imanlarına qayıdır, onların zahiri halına qayıdır. وَلَمْ يَلْتَفِتُ اِلَى اَقْوَالِ الْقَادِحِينَ Və təni edənlərin sözlərinə fikir vermir. بَلْ رَجَعُ اِلَى الْأَصْلِ Və onlar əslinə qayıdır. وَاَنْكَرُوا مَا يُنَافِي Və buna zid olan şeyləri onlar inkar edirlər.